Sevinç, hani ben müşşelerim? Yeni cizətmişsən harası onları? Bəyənmirsən o deyə, bax git gəzdiklərim var, hansı ki vecdərinə dövünə qədər içirsən, ged onların yanında iç. Sevinç, biraz mənə hörmət elə. Hörmət, nə hörmət? Sən nə qanırsan hörmətlədir? Sən yenə dövmək istəyirsən? Allah səni, neçə sən yedir? Sən özünü kim sanırsan, küçük? Allah səni, neçə yedir? Tərbiyəsiz uşaq. Mən uşaq deyiləm, mən böyümüşəm. Get, get əmin fikrətin yanına, get arı sakitləşə nə qədər qal onun yanında. Bəs sən necə olacaqsan, ha? Sən mənə görə narahat olma, mən atamla necə rəftar eləməyi bilirəm. Get oğlum, get. Azər. Heç nə demə oğlum, mən hər şeyi başa düşürəm. Geç içeri. Əmin, kaş sənlə birlikdə tezliklə Bakıya gedə bilsəydim. Artıq getməyə tələsirsən. Səbirli ol, Azər. Bizim planlarımız tezliklə yerinə yetəcək. Maraqlıdır, biz Azərbaycanlıların tonqaldan tullanmaq kimi çox gözəl adətimiz var. Ancaq incikliklərimizi gizlətmək kimi də adətimiz var. Bu bizim gücümüzü və şərəfimizi göstərmirmi? İnsanları təhqir etmək məncə onların öz səhvidir. Səbirli olmaq və bağışlamaq üçün insana güc lazımdır. Uzun müddətli saxlanılan incikliklərdən daha məhvedici nə ola bilər? Salam, qardaş. Salam, salam, xoş gördük. Səni görməyinə şadam. Azəri, səni görmək istəyirdim. Gəl biraz gəzək. Sən hələ də kənddə neyirsən? Mən sənin daha böyük işlər üçün potensiala malik olduğunu fikirləşirdim. Mənim Bakıda yaxşı biznesim var. Və mənə enerjili, güclü bir adam lazımdır. İtibar edə biləcəyim biri. Amma mənim fikirlərimdə planlarım var. Deməyə vaxtımız yoxdur. Mənim biznesim artıq başlayıb. Həm də bu sənə üçün əla fürsət. Dostum var ya, Emin. O da artıq məndəndir. Siz nə bizneslə məşğulsuz ki? Bu əsasən mühüm adamlarsa çatdırma xidmətidir. Həm də iki günə mən gedirəm. Sənə üçün ən yaxşısı mənimlə gəlməkdir. Fikirləş bu haqda. Azər, nə var, nə yox? Nazım əmilə getmək haqqında nə düşünürsən? Çox qəşəngdir. Elə deyil. Bəs bizim gələn semestri oxuma planlarımız necə olsun? O səni dəvət etmədi. Hə, dəvət etdi. Amma... Sən hə dedin də, düz deyirəm. Yox, hələ ki, yox. Bu bizim atsan qazanmağımız üçün ən böyük şansdır. Belə şey haqqında fikirləşərlər. Azər, belə erkən evə getmək istəyirsən? Hə, əmin. Başda səni nağd etmək istəmirdim. Elə baxanda universitetdə təzə semestrlərə 6 ay var. O vaxta kimi də
şəhərdəki evimizdə təmir qutarar. Çox sağ ol, əmi. Mən getməliyəm. Sağ ol. Gözlə, onda bircə dəqə gözlə. Azər, səbirli ol. Xüsusilə də ailənlə. O isə yeni yolda incikliklərdən azad olasın. Ay tənbəl kişi, qalx ayağa. Oğlun Azər, o oğru qardaşın Nazimlə Bakıya gedir. Dur bir şeylə də. Niyə bunu elə yapsadın? Gəl Azər, gəl. Rüfət, bu nədir? Nəsə olub? Mənə malə biraz. Ciddi bir şey deyil.